Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Bilirsiniz ki, Azərbaycan rejimi bizim kanallara sonsuz dərəcədə təzyiqlər göstərir və Azərbaycanda bizim kanalların yayımlanması qadağan edilir. Və ona görə də bu yüzdən də İnqilab TV-ni, YouTube kanalını siliblər və biz də bunu bugünləri bərpa eləyirik və bütün dostlarımızla bu yolda çalışırıq ki, həmən kanal bərpa olunsun. Xahiş edirəm ki, Repressiyaya Son və Basın TV-yə abunə olasınız. Qabil Məmmədov bugündən etibarən həm Repressiya Sonda, həm Basın TV-də canlı yayımlarda olacaq. Kanalına abunə olun və dəstək olun, paylaşın ki, bütün Azərbaycan xalqı bilsin ki, Qabil Məmmədov hansı kanallarda çıxış eləyəcək və Qabil Məmmədova dəstək olmağını unutmayın. Dəstək olun ki, gerçəkləri biləsiniz. Dəstək olun ki, həqiqətləri öyrənəsiniz və dəstək olun ki, həqiqətən də biz bir yerdə birləşək, bu zalim rejimə, bu mənfur rejimə bir yerdə qalib gələk. Xahiş edirəm, dəstək olun və kanala abunə olun.